Axşamınız xeyir olsun, dəyərli izləyicilərimiz. Bir neçə günlük fasilədən sonra sizinlə yenidən mənəm Aminə İsmailqızı. Günün əsas xəbər mənzərəsini təqdim edirik, amma əvvəlcə başlıqlara nəzər salaq. Azərbaycan ordusu artıq Laçına gedən yola nəzarət edir. Bugün ordumuz işğal olunmuş torpaqları azad etmək gücündədir. Müdafiə Nazirliyinin geniş açıqlaması ARB xəbərdə. Şengen vizası üçün ödənilən rüsum bahalaşır. Azərbaycan vətəndaşları üçün yeni qiymət nə olacaq? İttifaqın Bakıdakı nümayəndəliyindən açıqlama. Pambıq sayəsində zəhərlənənlərin bəziləri səhhəti pisləşdiyindən yenidən xəstəxanaya qayıdıb. Metroda geyiminə görə qınanılan qızla bağlı yayılan video geniş mübahisələrə səbəb oldu. Kim haqlıdır? Şort geyimi hüquqdur ya hüquq pozma? Dünyanın tanınmış bəzi fast food restoranları plastik borulardan imtinaya hazırlaşır. Azərbaycanda bu qayda nə vaxtdan tətbiq oluna bilər? İndi isə günün aktual xəbərlərinin təfərrüatı ilə tanış olaq. Prezident İlham Əliyev İsmayılın Qara Məryəm İsmayılı Şəki Gəlbənd Girgət avtomobil yolunun tikintisi ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Bu məqsədlə Azərbaycan avtomobil yolları dövlət agentliyinə 5 milyon 400 min manat vəsait ayrılıb. Yalnız hərtərəfli qayğı ilə əhatə olunan hərbi qulluqçudan yüksək döyüş qabiliyyəti tələb etmək olar. Bugün ön cəbhədə daxil olmaqla əsgər övladlarımız bir qayğı ilə əhatə olunub. Bugün Azərbaycan Silahlı Qüvvələri hər cür maddi texniki təminatla təchiz edilib. Müdafiə Naziri Zakir Həsənov mətbuat nümayəndələri üçün keçirdiyi briefingdə belə deyib. Nazir bildirib ki, hər bir əsgər hərbi xidmətə başlayanda xidmətinin 6-cı ayında və sonunda tərəzidə çəkilir və göstəricilər onun iş dəftərinə əlavə edilir. General Polkovnik Zakir Həsənov Silahlı Qüvvələrin 100-cü il dönümü ərəfəsində hərbçilərin xidməti, ordunun qarşısında duran vəzifələri haqqında danışıb. Bugün ordumuz işğal olunmuş torpaqlarımızı azad etmək gücündədir. Səhra məşğəllərinin gedişini izləyən Müdafiə Naziri Zakir Həsənov mətbuat nümayəndələri ilə görüşündə 100 illiyini qeyd edən Azərbaycan Silahlı Qüvvələrinin hazırki durumu haqda geniş məlumat verdi. Jurnalistlərin suallarını da cavablandıran General Polkovnik günlük əməliyyatının detallarını açıqladı. Kimsə deyir ki, orada belə deyək, Alaytomun qoşun ordusu neytral əraziyə keçdi. Nə neytral əraziyə? Kimsəsiz torpaq yoxdur. Bunlar hamısı bizim torpaqdır. 25 ildir onlar oturmuşdurlar bizim torpaqda. 11 min hektar torpaq azad oldu. Ən önəmlisi ondan ibarətdir. Həm də mən bir nazir kimi sizə deyim. Biz Laçına gedən yolu nəzarətə götürdük. Ermənistan xüsusi xidmət orqanlarının sosial şəbəkələr vasitəsilə Azərbaycan ictimaiyyəti arasında inamsızlıq yaratmağa çalışdığını deyən Müdafiə Naziri Zakir Həsənov kütləvi informasiya vasitələrini hərbi mövzuda, o cümlədən əsgər ölümləri ilə bağlı məlumatı yayarkən həssas olmağa çağırdı. Yazırsınız, 12 əsgər şəhid oldu. Axı 50 min əsgərin anası bunu oxuyur. Onu açana kimi, onu oxuyana kimi, onun ürəyi 5 dəfə düşüb qalxır. Ya da yazırlar. 62 nəfər zəhərləndi, əsgər zəhərləndi. Axı, bunu da yazanda yazın hansı dövlətdə? Bilin ki, əsgərlərin anası, kimin uşaqları əsgərdə xidmət edir, bu da təbii haldır. Narahatdırlar. Siz o uşağınızı harasa məktəbə göndərəndə narahatsınız ki, getdi, çatdı, salamatdır, salamat deyil. Və bunları fikirləşmirsiniz. Zakir Həsənov Azərbaycan əsgəri üçün yaradılan şərait barədə də məlumat verdi. Bugün keyfiyyətcə Azərbaycan əsgərin təminatı, mən indi onun haqqında deyəcəm. Mən tam məsuliyyətimi deyirəm ki, yüksək səviyyədədir və dünyada bəlkə də bir neçə ordu ola bilər ki, belə yüksək səviyyədə Azərbaycan əsgəri kimi təmin olunsun. Təbii ki, bizə ən yüksək qiyməti Azərbaycan xalqı verir, Azərbaycanın Ali Baş Komandanı verir. Möhtərəm Cənab Prezident də qeyd elədi ki, son 5 ildə deyir, mən valideynlərdən təminatla, yeməklə, ərzaq təminatı ilə şikayət daxil olmayıbdır.
Siyasi danışıqlar bizim işimiz deyil. Ali Baş Komandan İlham Əliyev Ermənistan prezidentini heç bir silahdan istifadə etmədən yürütdüyü daxili və xarici siyasətlə məhv etdi. Hərbi xunta hakimiyyətdən getməyə məcburiyyətində qaldı. Bizim vəzifəmiz və məqsədimiz isə ordunu mümkün müharibəyə hazırlamaqdır. Prezident İlham Əliyevin həyata keçirdiyi tədbirlər nəticəsində silahlı qüvvələr üçün yeni dağıdıcı silahlar alınıb ki, 26 iyunda keçiriləcək hərbi paradda həmin silahlar da ictimaiyyətə təqdim ediləcək. Statın sonu. Nəriman Hüseynzadə, Namiq Abdullayev, Bakı. Yeri gəlmişkən, Türkiyə Silahlı Qüvvələrinin 100 nəfərə dəyi hərbi qulluqçusu Azərbaycana gəlib. Müdafiə Nazirliyinin mətbuat xidmətindən bildirib ki, səfərdə məqsəd Azərbaycan Silahlı Qüvvələrinin 100 illik yubileyinə həsr edilmiş bayram tədbirlərində iştirak etməkdir. Müdafiə Nazirliyi Naxçıvanın Şərur rayonu Günnüt kəndinin erməni işğalından azad olunmasına dair video yayıb. Görüntüdə Günnüt əməliyyatının təfərrüatlarından bəhs olunur. Qeyd olunub ki, əlahidə ümumqoşun ordunun əks həmlə əməliyyatları ilə Günnüt kəndi və ətrafındakı mühüm strateji əhəmiyyətli yüksəliklər işğaldan azad edilib. Xunut dağı və Ağbulaq yüksəliyi, Qızılqaya dağı və Mehridağ işğaldan azad edilərək Dərələyəz mahalının arpa kəndi nəzarət altına keçib. Ümumilikdə 11 min hektara yaxın ərazi nəzarət altına alınıb ki, bunun da 8 min hektardan artığı əkin üçün yararlı ərazilərdir. Buraxışımız davam edir. Amerika Birləşmiş Ştatları Senatı F-35-lərin istehsalında Türkiyənin iştirakına qadağa qoyulması ilə bağlı qərar qəbul etsə də, bu Ankaranın təyyarələri əldə etməsinə mane olmayacaq. Birləşmiş Ştatları Müdafiə Nazirliyi F-35-lərin planlaşdırılan vaxta, yəni sabah Türkiyəyə veriləcəyini açıqlayıb. İki təyyarənin xüsusi mərasimdən sonra Ankaraya təhvil veriləcəyi deyilir. Bundan sonra Türk F-35 pilotları və texniki heyət uçuş təlimləri keçəcək. Türkiyə Silahlı Qüvvələrinin İraqın şimalında PKK-ya qarşı apardığı əməliyyat çərçivəsində terror təşkilatının əsas lider tərkibi məhv edilib. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan bəyan edib. Dövlət başçısı deyib ki, İraqın şimalında PKK terrorçularına qarşı əməliyyatlar fəal şəkildə davam etdiriləcək. O qeyd edib ki, İraqın şimalında hərbi əməliyyatlar terrorçular tamamilə məhv edilənə dək davam edəcək. Bu arada Türk ordusu Suriyanın Mənbic bölgəsində isə ikinci nəzarət yürüyüşünə başlayıb, Türk zirehləri ərazidə Birləşmiş Ştatlar komandanlığı ilə koordinasiyalı hərəkət edir. Avropa İttifaqı Şengen vizasının qiymətini artırmaq niyyətindədir. Yeni məcəllədə vizanın standart qiymətinin 80 avroya qaldırılması nəzərdə tutulur. Artıq Avropa İttifaqı Şurası viza məcəlləsinə dəyişiklik edilməsi ilə bağlı danışıqlar üçün mandatı təsdiqləyib. Yeni qaydalara əsasən viza müraciətinə əvvəl olduğu kimi səfərdən 15 gün əvvəldən gec olmayaraq deyil, 6 ay əvvəl yerləşdirmək mümkün olacaq. İttifaqın Azərbaycandakı nümayəndəliyinə verilən məlumata görə, bəzi ölkələrdə viza verilməsi qaydalarındakı dəyişikliklər 2019-cu ilin ikinci yarısından tez tətbiq edilməyəcək. Rüsumlardakı dəyişikliklər viza rejiminin sadələşdirilməsi haqqında saziş imzalanmış ölkələrə təsir edilməyəcəyindən dəyişikliklər Azərbaycana şamil olunmayacaq. Ötən dövrdə OPEC formatında çox məhsuldar əməkdaşlıq olub. Bu əməkdaşlıq nəticəsində beynəlxalq səviyyədə neft qiymətləri sabitləşib. Energetika naziri Pərviz Şahbazov jurnalistlərə açıqlamasında belə deyib. Bildirib ki, neft ixrac edən ölkələr birliyinin iyunun 21-23-də neft dayanıqlı gələcək üçün əməkdaşlıq mövzusunda keçiriləcək 7-ci beynəlxalq seminarında Azərbaycan da iştirak edəcək. Viyanada baş tutacaq görüşdə neft hasilatının səviyyəsi ilə bağlı müzakirələr aparılacaq. Neft ehtiyatları azalmaqdadır və son zamanda kəskin azalmalar baş veribdir. Biz mütləq bunu da nəzərə almalıyıq ki, növbəti dövrdə heç bir kəskin bir vəziyyət yaranmasın, bu sahədə böhran olmasın. Ona görə bütün bu amillər nəzərə alınaraq bu rejimin yumuşalmasına həsr olunmuş konsultasiyalar baş verəcək.
ARB xəbərə baxırsınız. İmişildəki pambıq sahəsində zəhərlənən 111 nəfərdən 99-u evə buraxılıb. 2 nəfər səhhəti pisləşdiyindən yenidən xəstəxanaya qayıtmalı olub. Mərkəzi rayon xəstəxanasından verilən məlumata görə hazırda 13 nəfər həkim nəzarəti altındadır. Getdim evə, halım yenə dəyişdi, qayıtdım dalı. Həkimlər yardım elədi, sağalan sonra bir çıxan, dedi, gedin evə. Getdik evə, gördü, yenə halım dəyişdi, çıxdım yəni. Gecədən, axşamdan buradayım. Başımda ağrı var, mədəm ağrıydı. Onların hər birisi Mərkəzi rayon xəstəxanasına müraciət etmiş, 111 nəfərdən ibarət olmuşdur. Dünən 99 nəfər evə buraxılmışdı, 13 nəfər qalıb. Onlardan da 4-5 nəfəri bugünləri sağlam kimi evə yazılacaqlar. Xəstələrin vəziyyəti kafidir, belə ağır demək olmaz. Hazır ki, müalicələr də davam etdirilir. Ola bilər ki, günün axırına kimi bir qismi evə yazılsın. Paytaxtın Nəsimi rayonunda tikinti şirkətlərindən biri sakinləri aldadaraq həyətdə abadlıq işləri apardığını deyib, ağacları kəsib, qarajların yerini dəyişib. Sonradan məlum olub ki, həmin şirkətə tikinti üçün heç icazə də verilməyib. Şirkət nümayəndələri etdikləri özbaşınalıq azmış kimi sakinlərlə əlbəyaxa davaya da çıxıblar. Yalnız müvafiq qurumların işə müdaxiləsindən sonra problem sakinlərin xeyrinə həll olunub. Bir neçə gündür sosial şəbəkələrdə yayılan bu kadrlar paytaxtın Nəsimi rayonun Hüseyin Seyidzadə küçəsində baş verib. Əlbəyaxa davaya səbəb isə 4 ədəd 5 mərtəbəli binanın yerləşdiyi ərazidə icazəsiz çox mərtəbəli yaşayış binasının tikintisi ilə bağlıdır. Ağacları kəsdilər, bir gözümüzün qabağında mənim evim birinci mərtəbə orada başladı yer qazmağa. Neyinirsiniz, turbaları oradan çıxardıb, ora bastırmaq üçün. Buranı hasara alırlar, burada ev tikilər, bəs burada ev tiksələr, bizim bu uşaqlar harada oynaya bilər? Qarajlar əvvəl buradaydı, bunları götürüb hamısını oraya köçürtdülər ki, bura abad həyat olacaq. Bunu köçürdəndən sonra başlayırlar 16 mərtəbəli ev tikməyə. Bizi allatdılar, yoxsa biz heç qarajları oradan qoymazdıq götürülməyə. Sakinlərin müvafiq qurumları, eləcə də Dövlət Şəhər Salma və Arxitektura Komitəsinin müraciətindən sonra məlum olub ki, Bakı Şəhər İcra Hakimiyyəti layihə üçün 8 sot torpaq ayırsa da, tikintiyə icazə proseduru başa çatmadığından şirkətə icazə verilməyib. Araşdırma zamanı layihə hazırlanarkən Şəhər Salma qanunvericiliyinə riayət olunmadığı da ortaya çıxıb. Tikinti sıxlığı əmsalından tutmuş digər binalar arasında məsafəyə qədər binanın mənzillərinin sayına uyğun olaraq zəruri sayda parklanma yerlərinin olmaması, uşaq meydançalarının olmaması, digər təsərrüfat sahələri nəzərdə tutulmaması miqyas olaraq 5 mərtəbəli binaların arasında 16 mərtəbəli binanın tikintisinə yol verilmir. Komitə tikintinin dayandırılması ilə bağlı Dövlət Şəhər Salma Nəzarətinin həyata keçirilməsi qaydalarına uyğun Bakı Şəhər İcra Hakimiyyətinə göstəriş göndərib. Dövlət Şəhər Salma Nəzarəti həmin qaydalara uyğun olaraq Respublika miqyasında komitə tərəfindən yerli səviyyədə müvafiq aidiyyəti icra hakimiyyəti orqanları tərəfindən təmin edilir, bu nəzarət həyata keçirilir. Onun başlıca məqsədi ondan ibarətdir ki, hər hansı bir şəhər salma prosesləri qanunvericiliyin bütün tələblərinə uyğun aparılsın. Sözü gedən ərazidə tikinti işinin aparılmaması üçün Fövqəladə Hallar Nazirliyinin tikintidə təhlükəsizliyə nəzarət dövlət agentliyinə məlumat verilib. Şəhlə Cavanşir qızı Manaf Əzizli, Bakı. Davam edirik. Bu il Xaçmaz rayonunda ağacdan yıxılaraq xəsarət alanların sayı ötən illə müqayisədə xeyli artıb. Meyvə yığımı başlayandan ehtiyatsızlıq ucubatından düz 35 nəfər rayon mərkəzi xəstəxanasına gətirilib ki, onların əksəriyyətinin vəziyyəti ağır qiymətləndirilir. Meyvə yığımı zamanı olduqca diqqətli olmaq lazımdır. Burada ağacın hündürlüyü və budağın kövrəli ilə yanaşı digər məqamlar nəzərə alınmalıdır. Belə ki, yığım zamanı ağacın altında gəzmək belə bədbəxt hadisələ nəticələnə bilər. Hazırda meyvə bağlarında yığın başladığından təhlükəsizlik tədbirlərinə ciddi əməl olunmalıdır. Əks təqdirdə ağır xəsarətlər qaçılmazdır. Yerdə belə çinar ağacı vardı. Onun üstə düşdü bu qabırğaları. Ki alıb gətirdilər bura, rəngindən keçirlər, deyir, sınığız var. Gəlmişəm 11 gündür burdan müalicə olunur, həkim baxır. Mən çıxanda çox vaxt qırından ağaca bağlayıram. Çox bağlayıram ağaca qırnağın, çıxıram sonra yığıram, düşəndə də qırnağı açıram, vedrə qarşı düşürüm aşağı. Ağaca çıxmamışdan nərdivan sadəcə ona baxılmalıdır, əlini vedrəni əlində saxlamamalıdır, asmalıdır,
ki, bir əlini tutsun, bir əlini yıxsın. Ağacın altında gedəndə, əgər ağacın üstündə adam varsa, başqa adam varsa, onun vədrəsi düşməsin deyə başına, onun altında olmamalıdır, biraz kənarda yığılmalıdır. Ağacdan yıxılan şəxslərə ilkin tibbi yardımın göstərilməsi ilə bağlı da problemlər var. Həkimlər deyir ki, düzgün göstərilən ilkin yardımın əhəmiyyəti böyüdür. Bir düz yer olmalıdır, uzandırmaq, arxası üstə sərin yer olsun, bir qurtum su vermək lazımdır. İmkan olsa ağrı keçici dərmanlardan tablet qalları ya iynələri vurulmalıdır. Həkimə müraciət eləməlidir, ilkin yardım kimi. May-iyun aylarında Xaçmazın meyvə bağlarında 35 nəfər ağacdan yıxılaraq xəsarət alıb. Ümumilikdə kənd təsərrüfatı işlərini yerinə yetirərkən ehtiyatsızlıq yüzündən xəsarət alanların sayı da çoxalıb. Elmar Əbülfətoğlu, Məhrəm Feyzullayev, Xaçmaz. Digər maraqlı mövzularla buraxılışımız davam edir. Plastik məhsullarla bağlı dəfələrlə video materiallar təqdim etmişik. Ətraf mühitə zərərindən də danışmışıq, sağlamlığa ziyanından da. Bu məsələ dünya gündəminin də əsas mövzularından da. Elə bu amilləri nəzərə alan bəzi şirkətlər su və müxtəlif şirələri içmək üçün istifadə olunan plastik boruları alternativlərlə dəyişməyə planlaşdırır. Ətraflı məkdaşımız Ayşə İsazadə danışacaq. Dünyanın tanınmış bəzi fast food restoranları plastik borulardan imtinaya hazırlaşır. Səbəb isə çox sadədir. Ətraf mühitə vurulan ziyanın qarşısını almaq. Azərbaycanda da ekspertlər bu borulardan imtinanı vacib hesab edirlər. Çox yaxşı olar ki, Azərbaycanda da bu həyata geçsin. Bu, düşünürəm ki, ümumiyyətlə plastik taralardan, plastik materiallardan, plastik torbalardan imtinanın bir başlanğıcı ola bilər. Təkcə müəyyən marketlər şəbəkəsi yox. Bütün bu sahədə istifadə, yəni bu mallardan istifadə edən bütün şəbəkələr imtina etsə, çox əhəmiyyətli bir başlanğıc olar və əhali də maariflənər və plastik bu cür borulardan və plastik taralardan imtina olunar. İçkilər üçün istifadə olunan bu borulardan artıq Böyük Britaniya və İrlandiyadakı bütün restoranlar imtina edib. Gələn ildən onların əvəzinə kağız çubuqlardan istifadə olunacaq. İlin sonunda Amerika Birləşmiş Ştatları, Fransa, İsveç, Norveç, Avstraliya və Belçikadakı bəzi müəssisələrdə də alternativ materiallardan olan çubuqlar sınaqdan keçiriləcək. Alternativ variantlarla təcrübələrin hələ planlaşdırılmadığı ölkələrdə isə plastik boruların istifadəsi azaldılacaq. Ekspertlər düşünür ki, plastiklərin əvəzinə karton borular ekoloji cəhətdən istifadəyə daha uyğundur. Kiçik borular ətraf mühitdə çox tez həll olunur və plastik borular kimi uzun müddət, yüz illərinə qalmır ətraf mühitdə. Bir mənalı şəkildə birinci bu cür plastik borular ətraf mühitə atılanda, şübhəsiz ki, onlar son nəticədə ətraf mühitə atılır. Ətraf mühitə atılanda yüz illərinə ora ətraf mühitə həll olunmur və ətraf mühiti sürətlə intensiv çirkləndirir. Ekspertlər deyir ki, bəzi plastik boruların əymək üçün qırışdırılmış yerləri olur. Həmin yerlərdə bəzən qida qalıqları toplanır. Bu qalıqlar təkrar istehsalda belə təmizlənmir və insan orqanizminə zərərli bakteriyalar onun içərisində qalır. Odur ki, heç kəsi gözləmədən elə özümüz plastik borulardan imtina etsək yaxşıdır. Ayşə İsazadə, Təbriz Hacıyev, Həsən Eltürk, Bakı. Son günlər və ya son yayların ən aktual mövzusu geyim, daha doğrusu şort problemi. Metroda geyiminə görə qınanılan qız və onun cavablarından sonra gələn qarşıdurma ilə bağlı yayılan video yenidən bu mövzunu gündəmə gətirib. Əməkdaşlarımız bu videonun fonunda şort tip problemini araşdırıb. Bütün metro sana bax. Yaxşı deyirəm, mən beləyəm. Metroda qısa şort geyinmiş qıza irad olunur. O da geri qalmır, sərt cavab verir. Çox keçmir, sözlü irad əl-qol hərəkətlərinə keçir. Hadisənin böyüməsini isə araya girənlər önləyir. İnternet saytlarında və sosial şəbəkələrdə yayılan bu video yay ayları üçün artıq xarakterik olan geyin məsələsini yenidən gündəmə gətirib. Oturmağına bax, tərbiyəsiz. İctimai yerlərdə bu cür mübahisə edən tərəflər hansı hüquqi məsuliyyəti daşıyırlar? Bu mübahisədə İnzibati Xətalar Məcəlləsinin 510-cu maddəsi ilə nəzərdə tutulmuş xırda xuliqanlıq inzibati xəta tərkibi var. Niyə? Hər üç şəxs cəmiyyətə açıqca hörmətsizlik nümayiş etdirir. Mütəxəssislər geyimindən asılı olmayaraq istənilən şəxsə irad bildirilməsinin və fiziki müdaxilənin yol verilməz olduğunu deyirlər. Bu cür addımlara çox vaxt milli dəyərlər donu qeydirilməyə çalışılır ki, bu həm hüquqi, həm də psixoloji baxımından doğru qəbul edilmir.
azadsan, sən müstəqil, sən nə istəsən geyinə bilərsən. Ancaq əgər orada balaca uşaq varsa, orada yeniyetmə varsa, fərqi yoxdur, mən qız olsun, oğlan olsun və bu onun hərəkət və davranışına təsir göstərəcəksə, o zaman diqqətli olmaq lazımdır. Yaşlı qadının həm o cavan oğlanın əməlində İnzibati Xətalar Məcəlləsinin 510-cu maddəsinə görə 50 manatdan 100 manata qədər cərimə və əməlin xarakteri və tərəflərin şəxsiyyətini nəzərə alaraq 15 günə qədər inzibati həbs cəzası nəzərdə tutulur. Məsələyə hüquqi və psixoloji yanaşma fərdi qənaiyyətləri ortaya çıxarsa da məhz bu videodakı xanımın hüquqi baxımından daha az günahkar olduğu görünür. Həm də o da aydın görünür ki, cəmiyyətdə hələ də geyiminə görə qarşılayıb danışığına görə yola salma ənənəsi qalmaqdadır. Leyla Abbasova, Bəhruz Ağayev, Bakı. Paytaxtda ilk maniyyəli ekstremal yarış mübarizlər başa çatıb. Fövqəladə Hallar Nazirliyinin təlim tədris mərkəzində başlayan yarışda 700-ə yaxın iştirakçı pediatrdan keçib. Mübarizlər yarışı Fövqəladə Hallar Nazirliyinin Gənclər və İdman Nazirliyi, Milli Olimpiya Komitəsinin və Gilan Holdingin təşkilatı dəstəyi ilə baş tutdu. Hazırlaşmağına uşaqlar hamısı ayrı-ayrı hazırlaşıblar və starta 8-ci yerdən başladığımız üçün ümidlərim böyük etməsə üçlükdə olarıq. Açılış mərasimində mübarizlər layihəsinin rəhbəri Elvin İsmailov, qalib komandalar və fərdi iştirakçıların sentyabrda keçiriləcək super finala vəsiqə qazanacaqlarını bildirdi. Bu ilki planımızda bu yarışı biz mərhələ olaraq 3 etapa çevirdik və ilin sonunda super final olacaqdır ki, bu tam real qalibin müəyyən edilməsi. Yarışda 5 kilometrlik məsafəni qət etməyə çalışan çempionat iştirakçıları 42 maniyyədən ibarət marşrutu keçməyə cəhd etdilər. Kişilərin fərdi yarışında birinci yeri Sergey Sirin, ikinci yeri İvan Viktoryov, üçüncü yeri isə Fövqəladə Hallar Nazirliyinin əməkdaşı Cəlal Süleymanov tutdu. Qadınların fərdi yarışında Anna İvanova bütün rəqiblərini qabaqladı. Onun ardınca fəxri kürsüdə Anastasiya Mixina qərarlaşdı. Komanda yarışlarında TT Fight birinci, Dövlət Təhlükəsizlik Xidmətinin Qartal komandası ikinci yeri tutdu. Ötən ilki yarışmadan fərqli olaraq bu mövsümdə mübarizlərin hər iki formatında iştirak edənlər üçün pul mükafatı müəyyənləşdirilib. Yarışların ümumi mükafat fondu hər iki format üçün 15 min manatdır. Kahin bir şey, axirlə isə rəqib olmaq istəyən itin proqnozu düz çıxmadı. Rusiyada başlayan dünya çempionatı gərgin və maraqlı oyunları ilə yanaşı, həm də maqazin gündəmi ilə də dünyanın diqqətindədir. Oyunların qalibi ilə bağlı proqnoz verən pişikdən sonra ona rəqib olacaq R2-D2 adlanan it ortaya çıxıb. Bu sevimli heyvan ölkələrin milli mətbəxinə görə proqnoz verir. Ötən gün suşi və banana iyiləsə də onlara tamah salmayan köpək Yaponiya-Kolumbiya qarşılaşmasının heç-heç ilə bitəcəyini proqnozlaşdırmışdı, amma onun bu proqnozu düz çıxmayıb və oyunun qalibi Yaponlar olub. Görünür, itin heç qida rasyonunda banan və suşi olmayıb. Hər halda köpək bir şeyə rəqib ola bilmədi. Bu minvalla buraxılışımızı yekunlaşdırırıq. Sabah eyni vaxtda görüşənə dək gecəniz xeyirə qalsın.